Adım Əkbər, familiyam da Nəcəfli. Amma daha çox Əkbər Nəcəf deyə bilirlər məni. Əvvəlcə Ankara Türkologiyada, daha sonra Mərmərə Universitetinin tarixində oxudum. Bir müddət Avropada Türkologiya mərkəzlərində çalışdım. Səsim gəlir də, yəni. Bir müddət Avropa Türkologiya mərkəzlərində işlədim. Avropada, Türkiyədə bir neçə kitabın müəllifiyəm. Azərbaycanda da bir dənə əsərim çıxıb, bu da ikincisidir. İnşallah davamı da gələr. Əslində, mövzunun adı bilgi və ya da bilik. Siz soruşa bilərsiniz ki, bir tarixçinin bilgi ilə nə əlaqəsi ola bilər və ya da biliklə nə əlaqəsi var? Bizdə ümumi ab-ı hava və ya da təvəkkür, biliyin bir fəlsəfənin bir mövzusu olduğu istiqamətindədir. Amma əslində tarix özü də bir biliyin bir formasıdır. Məni bu mövzuda fikirləşməyə təşviq edən əsas səbəb tarix olaraq bütün dövrləri oxumaq məcburiyyətiniz var. Ən azından başdan sona bütün dövrlər haqqında ümumi təsəvvür sahibi olmalısınız. Amma tarix ərzində tarixi formalaşdıran anlayışlar mədəniyyətin anlayışlarına görə dəyişir. Orta əsrdə hər hansı bir mənbəyi oxuduğunuz zaman bugünkü təvəkkürlə, düşüncə ilə, anlayışla o mənbə qarşısında xeyli çətinliklər çəkirsiniz. Bəzi hadisələr, bəzi düşüncələr, bəzi anlayışlar sizə tamamilə hətta absürt gələ bilir. Bəzən də orada yazılan məlumatın səhv olduğunu fikirləşirsiniz. Əslində tarix bugün, yəni son bir 100-150 ildir, çox mənbə bilmək və ya da mənbə şünaslığı dəqiqliyi ilə bilmək mənasına gəlmir. Tarixin əsas iki predmeti vardır. Birincisi metodologiyadır, ikincisi də tarix fəlsəfəsidir. Tarix metodologiyası dediyiniz zaman artıq siz birbaşa biliklə üz-üzə qalırsınız. Çünki metodikanın əsasını təşkil edən bilikdir. Müasir dünya insanlıq əslində 200 yaşındadır. Ondan əvvəlki dövrlə bizim əlaqəmiz genetik əlaqədir. Düşüncə olaraq, fikir olaraq və yaxud da anlayış olaraq, təsəvvür olaraq bizim tarixi keçmişimiz 1800-1700 ildən irəli getmir. Bunun da bir səbəbi vardır. Çünki son 200 ildir dünyada yaşayan bir tək mədəniyyət vardır. Bu mədəniyyətin adı da Qərb mədəniyyətidir və Avropa mədəniyyətidir. İkinci bir mədəniyyətin olduğunu iddia edənlər sadəcə xəyalpərəslərdir. Mən də olmasını istəyərdim, amma yoxdur. Niyə görə yoxdur? Çünki digər mədəniyyətlər bilik istehsal etmirlər. Mədəniyyətin yaşadan, ayaqda tutan tək bir səbəb vardır və ya da tək bir əsas vardır, o da bilik istehsalı. Bugün bilik istehsal edən yeganə mədəniyyət də Qərb Avropa mədəniyyətidir. Bəli, biz bugün Şərq mədəniyyətindən və ya da Çin mədəniyyəti, Hind mədəniyyəti, hətta İslam mədəniyyəti, Azərbaycan mədəniyyətindən bəhs edirik. Amma bunlar, əzizlərim, nostalgiyadır. Təəssüflər olsun ki, nostalgiyadır. Çünki bizim Şərq mədəniyyəti və ya da İslam mədəniyyəti olaraq təhlil etdiyimiz mədəniyyətlər özü də əslində Qərb mədəniyyətinin metodologiyası əsasında formalaşıb və ona uyğun olaraq biz bu düşüncələri və ya da bu fikirləri dilə gətiririk. Qərb mədəniyyətinin təməlində yer alan əsas faktor da bilikdir. Çünki müasir Qərb mədəniyyətini yaradan şey bilik formalaşdırdı. Uzun bir keçmişi var. Yəni, bu proses də başlayır təqribən humanizmlə. Yəni, bizim Rönesans dediyimiz mədəniyyətdən etibarən. Nə oldu da humanistlər belə bir mədəniyyət və də düşüncə formalaşdırmaq istədilər və ya da buna ehtiyac hiss etdilər? Bizim düşüncəmizdə və ya da ölkəmizdəki düşüncə humanizmdən əslində çox müsbət şəkildə bəhs edirik.
Əslində insanlıq tarixinin ən vəhşi və bəlkə də ən alçaq düşüncəsi humanizmdir. Bir mənalı olaraq. İnsanı mərkəzə alan düşüncə dünya tarixində ilk düşüncə hesab edilir. Bu da humanizmdir. Ondan əvvəlki düşüncə sistemlərinin mərkəzində insan yoxdur. Hətta insanı kəşfi bütün bu zamana qədər kəşf edilmiş olan varlıqlardan, əşyalardan sonradır. Buna Hollandalı Peter Burke, mənim də yaxından tanıdığım bir müəllimimdir, bir nevi insanın kəşfini tarixin ən son kəşfi adlandırır. Və insanın kəşfi ilə birlikdə biz o zamana qədər kəşf edilmiş şeyləri də yenidən kəşf etməyə başladıq. Bunu da Avropa düşüncəsində şeylərin yenidən kəşfi adlandırırlar. Nə deməkdir kəşf? Əslində biz klassik mənada kəşf dediyimiz zaman bir şeyi ifşa etmək, açığa çıxarmaq mövcuddur, amma bilinmir insanların düşüncəsində, təxəyyülündə, anlayışında. O haqda bir məlumat versən, ortaya qoysan. Amma müasir düşüncədə kəşf bu demək deyil. Kəşf ələ keçirməkdir, işğal etməkdir, ona sahib olmaqdır. İlk dəfə, səhv etmirəmsə, 13-cü əsrdə Portuqaliya mənbələrində Afrika üçün bu ifadə keçməyə başladı, kəşf termini keçməyə başladı. Ondan əvvəl Portuqaliya Afrikayı tanımırlar mıydı? Tanıyırlardı. Su sərhəddinin o tərəfində Afrika, Böyük Afrika qitəsidir. Amma hansı anlayışla tanımağa başladılar? Buna adı kəşf idi. Avropa düşüncəsinin, müasir Avropa düşüncəsinin yaranmasında hər şeydən əvvəl nifrət dayanır. Kənarda var olan böyük güclərə, böyük dövlətlərə və böyük mədəniyyətlərə qarşı nifrət. Əslində, Avropa insanını formalaşdıran, yaradan da bu nifrətdir və bu gün də davam edir. Avropa mədəniyyəti yaşadığı müddətdə davam edəcəkdir. Avropa düşüncəsinin mərkəzində yer alan insan öz insanıdır. Başqa insan deyildir və hətta başqa bir irqdən, başqa bir cəmiyyətdən, başqa bir xalqdan və hətta başqa bir mədəniyyətin nümayəndəsi olan insan deyildir. Hətta Salamanlı Victoria Amerikanın kəşfindən sonra Papaya belə bir sual vermişdi. Avropanın ələ keçirdiyi başqa qitələrdəki insanlar insan mıdır? Yəni, onların insanlığının bir müddət Avropada mübahisə mövzusu olmuşdur. Bütün bunları nəzərə aldığımız zaman təbii ki, tarixçilərin qarşısına bunlar çıxır. Klassik mənada tarixçilik bunları mübahisəsini aparmır. Düz şəkildə danışır və hətta tarixi dövrlərə bölür, o dövrlərə görə analiz edir. Amma əslində, əziz dostlarım, tarix bu deyildir. Tarixin məqsədi bütün bu kodları açmaqdır. Biz dünyaya haradan baxırıq və nə şəkildə baxırıq? Bu sualı bütün millətlər, bütün xalqlar özünə verməsi lazımdır. Və bugün bizim yer aldığımız mövqe nə qədər gürültülü şəkildə ifadə etsək də özümüzə aid bir mövqe deyil. Biz təbii ki, bizdə gedən bu mariflənmə prosesindən etibarən artıq dünyaya Avropanın gözündən baxırıq. Mənim diqqətimi bir xəritə çəkmişdi. Amerikada dünya xəritələrinə baxdığım zaman dünyanın mərkəzində Amerikayı görürdüm. Yəni, xəritənin forması o şəkildədir. Və hətta bizdə, hətta Avropanın özündə də xəritələrə baxdığım zaman dünyanın mərkəzində hər zaman Avropaya görürsünüz. Bu, əslində bir anlayışdır. İnsanı və hətta o mədəniyyəti, o düşüncənin özünü mərkəzdə görmə anlayışıdır. Mərkəzdə görmək anlayışı ilk dəfə, səhv etmirəmsə, 13-cü əsrdən etibarən
İtalyan bir humanist, ilk humanistlerden biridir. Petrarca'nın bir şehrinde geçir. Petrarca o şehrinde uzun uzun yaşadığı problemleri ve dünyanın ve öz ülkesinin ve öz medeniyetinin yaşadığı, hatta Hristiyanlığın yaşadığı problemlerden danıştıktan sonra karşısında güç olarak Osmanlı Türk İslam devletini görür ki o dövrdeki faktik olarak da siyasi dünyanın siyasi vaziyeti o şekildeydi. Orada öz necə deyirlər, üzüntüsünü dilə gətirir. Niyə görə benim ölkəm, benim xalqım, benim tarixim bu vəziyyətdədir? Petrarca'nın o şehrinin bir yerində bir fikir vardır. O fikrin mərkəzində ev dayanır. İnsanın hər şəkildə bütün nemətlərlə və ya da düşüncələrlə, fikirlərlə bəzənmiş, içi doldurulmuş ev. Əslində, bugün biz bəzi mədəniyyətlər, daha çox da kiçik xalqlar özünü dünyanın ən qədim xalqı hesab edər və yaşadığı coğrafiyayı özünün ən qədimdən bəri vətəni hesab edərlər. Halbuki, düşüncə tarixində yerli olmaq anlayışı özü müasir bir anlayışdır. 500-600 illik ömrü vardır. Ondan əvvəlki dövrlər üçün insanlar özlərini heç bir zaman bir torpağa bağlı hesab etməmişlər. Və hətta yaşadığı coğrafiyanı da özünün evi, özünün müqəddəsləşdirdiyi vətəni olaraq görməmişlərdir. Ona görə də Petrarca ilk dəfə bir ev düşüncəsini ortaya atır və bu ev hər şeylə özünə aid bir evdir. Artıq Avropa düşüncəsində bir nevi mərkəzəsində ev artıq klassik dövrdə, yəni başqa insanların da gəlib getdiyi və hətta Avropa həyat tərzindəki şatolardakı olduğu kimi xidmətçilərin və hətta başqa süvarilərin yerləşdiyi və hətta sığınmaq məcburiyyətində qaldığı bir məkan deyil də, insanın tamamilə özünə aid bir məkan olur. Evin divarlarını bəzəməyə başlayır, evin içindəki əşyaları düzəldir, kənardan gətirdiyi əşyaları evində sərgiləməyə başlayır və bugün bizim yaşadığımız mənadakı ev bir növü humanistlərin dünyaya kəşfidir və hətta humanistlərin dünyaya verdiyi bir düşüncə tərzidir, həyat tərzidir, yaşam tərzidir. Düşüncənin mərkəzinə məkanı olan bir insan yerləşdiyi zaman artıq onun üçün çəpərlər formalaşır, yəni sərhədlər. İnsan yavaş-yavaş öz evinin kənarına çıxmağa başlayır. Bir bağça anlayışı formalaşır. Və buna da klassik latıncada muzey deyilir. Əslində bizim bugünkü mənada muzey dediyimiz kəlmə bağçanın içində içi mənasına gəlir. Bu formalaşma prosesi Avropa düşüncələrində bir növü yeni bir fikir düşüncə yaradır. Bu düşüncənin iki təməl unsuru var. Birincisi, bu düşüncə və hətta bu məkanda yaşayan insan hər şeydən əvvəl özünü ifadə edəcək bir anlayışa sahib olması lazımdır. Bu anlayışı da şübhəsiz humanist insanı fəzadan yarada bilməzdi. Əlində mövcud olan tarixi keçmişi diriltmək istəyir. Antik dövrün, yəni Xristiyanlıqdan əvvəlki qərb düşüncəsinin dirilməsi humanizmlə birlikdə başlayır. Rönesansla birlikdə başlayır. Nə şəkildə dirildirlər? Bunu iki yolla diriltməyə çalışırlar, canlandırmaya çalışırlar. Bunun bir nədir? Bir kolaj, yəni alıntı, almaq. Bir də alınan şeyi bağlamaq lazımdır. Yəni günümüzə uydurmaq lazımdır. Humanizm dövründə yazılmış bütün qədim dövrlə əlaqədar əsərlər
heç birisi əslində qədim dövr haqqında əsər deyildir. Viktoriyadan, Petarşdan və ya Barbarodan, daha sonra digər müəlliflərin əsərləri. Əslində onlar Yuli Sezar dövrünün ixtişamlarından danışırlar. Halbuki Yuli Sezar'da təbliğ etdikləri və ya da ifadə etdikləri Yuli Sezar o Yuli Sezar deyil. Və ya da İsa'dan danışdıqları zaman danışdıqları və ya da yazdıqları İsa o İsa deyil. İsa'nı və ya da Yuli Sezar'ı daha doğrusu özlərini xoşuna gələn və ya da özlərinin ən möhtəşəm dövrləri hesab etdiyi dövrü bir növü öz dövrlərinin dilinə uyğun formaya salaraq təhlil edirlər, ifadə edirlər. Keçənlərdə mən bir Azərbaycanlı tarixçinin kitabında bir paraqraf gördüm. O orta əsrlərdə bir humanistin əsərinə əsaslanaraq Azərbaycanın qədimi haqqında məlumat verir. Halbuki orta əsrlərdəki, xüsusən də humanistlərin yazdığı əsərlər tarixçilikdə ən gec inanılacaq əsərlərdir. Axıla gəlməyən o qədər fantaziyalar, uydurmalar mövcuddur ki, o əsərlərdə. Misal üçün, ən məşhuru bugün Avropa tarixlərində, orta məktəblərdə də oxudulur şagirdlərə dərs vasitəsi kimi. Fransız kralı Şarlmanın müsəlmanlar üzərinə səfəri. Tarixdə belə bir hadisə heç olmamış. Amma bugün Avropa dərsliklərində bunu tələbələr fakt, gerçək hadisə kimi oxuyurlar və bundan da böyük bir qürur hissi keçirirlər. Yəni, demək istədiyim, burada keçmişin dilini bir növü özünküləşdirirlər. Öz hisslərinin tərcüməsinə çevirirlər dili. Və dünyaya, keçmişə və gələcəyə də o şəkildə, o nöqtəyi nəzərdən baxmağa çalışırlar. Uzun bir prosesdən sonra Kant bunu 18-ci əsrin axırlarında bir məqaləsində dilə gətirdi. Bir sual verdi. Mariflənmək nə deməkdir? Və orada açıq şəkildə mariflənmək denilən anlayışın bir çox məlumat sahibi olmaq və ya da bilik sistemləri öyrənmək deyil. Bugünün dili ilə dünyaya, düşüncələrə, insanlara və ümumi mənada kainata baxmaqdır. Bir növü biz hər şeyi bugünləşdirmək prosesinin içinə girdik o dövrdən etibarən. Avropa düşüncəsi dediyimiz zaman və ya da qərb düşüncəsi dediyimiz zaman bizi maraqlandıran əsas məsələlərdən biri Avropanın keçirdiyi bu prosesin heç də asan olmadığıdır. Çox çətin bir proses keçirmiş və əslində tarixin ən qaranlıq dövrlərindən biridir. Müasir Avropa düşüncəsi bəlkə də bu qaranlıqdan xilas olmaq üçün bu dövrü orta əsr adlandırır. Əslində orta əsr ifadəsi heç orta əsr başlamadan əvvəl də var idi tarixdə, mənbələrdə. Biz orta əsrin haradasa Roma imperiyasının dağılması ilə başladığını deyirik. Xristiyan mətnində bir dünyanın bir orta əsr dövrü var. Bu orta əsr dövrü əslində epistemoloji olaraq dünyanın Tanrı krallığının qurulacağı dövrə qədər ki, keçirəcəyi proses dövrüdür. Təbii, müasir Avropa düşüncəsi özündən əvvəlki dövrü, qaranlıq dövrü bu adla damğaladı. Bu orta əsrdə Avropanın keçirdiyi təlatümlü dövrlərdir və Avropa burada, bu prosesdə bir növü insanı əhilləşdirdi və ya da insanı sınaqdan çıxartdı. Təhsili ilə, düşüncəsi ilə, tip belmi ilə, yəni insanın sağlamlığı ilə, bundan başqa inancı ilə. Bir şeyi burada ifadə etmək istəyirəm. Son 200 ildə dünya düşüncəsində iki böyük zarafat vardır. Bu zarafatlardan birincisi
Avropa mədəniyyətinin xristiyan mədəniyyəti olduğu haqqındakı yumordur və bunu Avropalı fikir adamları bunu dilə gətirib hətta gülürlər də. İkincisi də bizdə Cəmaləddin Əfqani ilə başlayan bir fikir vardır. Avropa texnologiyasını alaq, amma əxlaqını almayaq. Bu o qədər mənasız bir ifadədir ki, bu iki ifadə. Çünki hər şeydən əvvəl texnika özü əxlaqın istehsalıdır. Əxlaqsız texnika yoxdur. Və hətta necə qərar verəcəksiniz ki, siz aldığınız texnikanın əxlaqlı olub-olmadığını necə müəyyən edəcəksiniz? Çünki texnologiya dediyimiz şey bilavasitə Avropanın mədəniyyətini istehsal etdiyi bir təmən əsasındadır, formalaşır. Heidegger'in bir Yapon aliminə məktubu vardır. Haradasa 20 səhifəli bir məktubdur. Orada Yapon aliminin hətta ağır şəkildə tənqid edir. Və oradakı yazdığı, mətində yazdığı cümlələrdən biri də belədir. Mən deyir, Yaponiyanı biz qərblərdə heyrətamiz dərəcəyə salacaq şəkildə müasirləşmək istəyini başa düşə bilmirəm. Yaponiya bunu necə həyata keçirdi? Bir növü tərcümə ədəbiyyatı vasitəsilə. Biz bugün Yaponiyanı öz mədəniyyətinə, kimliyinə və ya əxlaqı dəyərlərinə sahib bağlı xalq olara biliyor, amma vəziyyət heç də elə deyil. Eyni prosesi biz də keçirdik. 19-cu əsrin sonlarından etibarən bizim maariflənmək dediyimiz anlayış əslində bir təqlid anlayışıdır. Keçmişdən xilas olmaq düşüncəsi bəlkə bizim üçün maraqlı idi. Nəyə görə maraqlı idi? Çünki o dövrdə içində yaşadığımız həyat tərzi çox ağır həyat tərzi idi. Şərqdəki artıq təvəkkür modelləri tamamilə içi boşaldılmış vəziyyətdə idi. Qarşımıza və yaxud da saxtakar insanlar, din adamları çıxırdı. Bu düşüncə qarşısında özümüzü yeniləşdirmək istəyimiz təbii idi və eyni zamanda səmimi idi. Bu düşüncə ilə, bizim 19-cu əsrlə qarşılaşdığımız düşüncə ilə Avropa 12-ci əsrdə qarşılaşdı. Ona görə Avropa bizi təqlid etmədi. Avropa kitabxanalarında bütün İslam mənbələrini tapa bilirsiniz. Hətta mən sizə deyim, Hollanda kitabxanasındakı türk dilində yazılmış əsərlərin sayısı bizim Elmlər Əlyazmalar Universitetində əlyazmalardan 10 dəfə daha çoxdur. Bizim dilimizin qramatikasının ilk təhlilləri 16-cı əsrlərdə bu insanlar aparırlardı. Bu insanlar bizi tanımırdı mı? Tanıyırdı təbii ki. Bizim onlara təsirimiz yox mu? Var idi. Amma onlar heç bir zaman qərb düşüncəsi. Qarşımızda bizim yaşayan bir İslam mədəniyyəti var və buna görə buradan öz düşüncələrimizi, fikirlərimizi alaq deyə bir mədəniyyət formalaşdırmadılar. Əksinə, daha çətin və daha istirablı bir prosesin içinə girdilər. 13-cü əsrdə bu düşüncə ortaya atan sadəcə bir kişidir, Petrarca. Onun ətrafında və yaxud da ondan əvvəlki dövrlərdə Avropa üçün yeni bir düşüncənin vacibliyini dilə gətirən ikinci bir insan tapmaq olmur, düşüncə adam tapmaq olmur. Və o qədər gülünc bir vəziyyətdə idi ki, bu adam. Avropa krallarına məktub yazdıqları zaman Avropa kralları bunun məktublarla alay edirlər. İroniya səbəb olur. Amma gəldiyimiz 700 illik proses içərisində bugün Petrarca'nın düşüncəsi bəlkə də bir avta ölmür, əziz dostlarım. Hər bir şeyi öldürə bilirsiniz, amma düşüncəyi öldürmək mümkün deyildir. O düşüncənin tarixi proses içərisində müəyyən bir devirdə cücərəcəyi bir vaxt olacaqdır. Mənfi mənada da, müsbət mənada da. Fikrin, yəni bəlkə də bu Allahın fikrə vermiş olduğu bir qüdrətdir və ya da sözə vermiş olduğu qüdrətdir.
düşüncə hər hansı bir dövrdə ayaq tapıb yeriyəcəkdir. Bugün bizim içində keçdiyimiz proses içində bu belədir. Amma məsələ Avropa bu düşüncəyi, ortaya atan bu düşüncəyi mərkəzləşdirməsini bildi və bunun da metodikasını hazırladı. Bütün bu proseslərdən əslində mən beynimdə, hafizəmdə daha geniş bir material məlzəmə var. Mən sadəcə bunların içindən seçərək bəzilərini dilə gətirmək istəyirəm. Çünki həqiqətən də Avropa üçün də araşdırılmayan bir mövzudur. Çünki Avropalılar bu məsələləri araşdırmaq heç bir zaman istəməzlər. İnsanı formalaşdıran bu Avropa düşüncəsində bir şey də ortaya çıxdı, bir fikir də ortaya çıxdı. Madəm yeni bir bilik yaradılır, formalaşdırır, bu biliyi öyrətmək lazımdır. Bugün hamı oxumağı, yazmağı bilir. Əslində, bu hamının oxumağı, yazmağı bilməsini istəyən bir təvəkkür düşüncə humanizmin düşüncəsidir. Klassik anlayışda və ya da klassik təvəkkürdə hamının bilmək ehtiyacı hiss etməzdi. Hətta İslam düşüncəsində də var bu anlayış. Ondan əvvəlki dövrlərdəki Tevratda da görə bilirsiniz. Havas və avam anlayışı var. Bilmək hər zaman üçün havasındır. Yəni, havas ərəbcədə seçilmiş mənasında. Avam isə xalq mənasında. Avropalılar bunu və ya da humanistlər öz düşüncəsini təhsil yolu ilə həyata keçirmək istədilər. Təhsil yolu ilə həyata keçirdikləri zaman qarşılarına ikinci bir məsələ çıxdı. Yeni təhsilin mənası, məzmunu və şəkli nə olacaqdır? Özündən əvvəlki klassik Avropadakı təhsil anlayışı kilsə təhsil anlayışıdır və bunun da və burada skolastika, skolastik təhsil deyirlərdi buna. Skolastik kəlməsi də əslində school, yəni məktəb mənasından gəlir. Məktəbin kənarında yeni bir məktəb. Yəni kilsənin xaricində məktəb anlayışı ortaya atdılar. Kilsənin xaricində məktəb anlayışını ortaya atdıqları zaman o məktəbə seçiləcək insanın formasını, tipini, necə bir şagird olması lazımdır. Bunun planlamağa başladılar. Sizi inandırım, mən 17-ci hətta 16-cı əsrlərdə məktəblərdə, Avropa məktəblərində oxuyan insanlar, uşaqlar, tələbələr çətin bir şəkildə cinsi təhsildən keçirlərdi. İnsanın cinsiyyəti sanki müəyyən qanunlara və çərçivələrə tabi idi. Və bunun haqqında da böyük dərs proqramları, kitablar, təhsilə dair çox sayda əsərlər mövcuddur. İnsan, o məktəblərdə insan hər şeydən əvvəl öz bədəni ilə müharibə aparır, mübarizə aparır. Bu, eyni zamanda Avropa təhsil düşüncəsinə insanın bədənini ələ keçirmək imkanı verirdi. Avropada olmuşsunuz və ya da olmamışsınız bilmirəm, amma internetdən və ya da şəkillərdən baxa bilərsiniz. Avropada üç şey bir-birinə oxşayar, klassik Avropada. Yəni, ən azından 19-cu əsrdən əvvəlki Avropada. Məktəblər, xəstəxanalar və həbsxanalar. Üçünün də memarlıq strukturu eynidir. Mərkəzdə hər zaman üçün o binanın hər tərəfinə nəzarət edəcək bir qüllə vardır. Buna Michel Foucault paniptikon düşüncə deyir. Yəni, nəzarət edən bir sistem. Hər şeyi nəzarət edir. Bu nəzarət mexanizması sanki bütün o məktəbdə və yaxud da xəstəxanada və yaxud da həbsxanada yer alan insanlar bir mərkəz ətrafında fırlanırlar.
o mərkəzdən baxan göz və ya da hər nə isə, o hər kəsi, hər şeyi, bütün xəstəlikləri, insanların bütün davranış qaydalarını görə bilir. Halbuki biz, və ya da bugünkü mənada Avropa bu düşüncəyi insanın sərbəstliyi olaraq deyir. Amma insanın sərbəstliyi nə şəkildə ifadə edilir? İnsanın sərbəst olması üçün hər şeydən əvvəl insanın insanlaşdırılması lazım gəlirdi. İnsan əhliləşdirilirdi. Bir heyvan kimi əhliləşdirildi. Bu bir proses idi. Bədən olaraq əhliləşdirildi. Təhsil olaraq, beyin olaraq əhliləşirdi. Düşüncə olaraq əhliləşirdi. Və əxlaq olaraq əhliləşirdi. Belə bir prosesin içindən keçən bir qərb düşüncəsi hansı dərəcədə xristiyan düşüncəsi ola bilərdi? Xristiyanlığın tamamilə uzağında, kənarındaydı. Və xristiyanlıq bütün o dördən əhdən əsas mübarizə istiqamətini bu həyat tərzi ilə mübarizə apardı və məğlub oldu. Məğlub oldu, bugün də Avropanın sadəcə bir simvoluna çevrilmiş şəkildə mövcuddur. Qədim insan anlayışı öldürülür, onun yerinə yeni bir insan yaradılır. Bu insanın tanrısı yoxdur. Və hətta bu insan düşüncələrində, həyat tərzində özündən kənar görmədiyi hər hansı bir gücün, ilahi bir gücün, müqəddəs bir gücün düşüncəsinə, hisslərinə və hətta ondan gələcək fikirlərə bağlı deyildir. Bu proses içərisində əldə edilən məlumatlarda və hətta özündən əvvəlki tarixi məlumatlara, düşüncələr də bir növ süzgəcdən keçirilir və insanlaşdırılır. Bugün üzərində yaşadığımız dünya əslində belə bir dünyanın formalaşdırdığı və gətirdiyi nəticədir. Mən demirəm ki, yəni burada bir qərar vermək istəmirəm ki, bu düşüncə mənfidir, müsbətdir. Sadəcə dilə gətirmək istədiyim şey, yaşadığımız bu bilgi normlarının hansı tarixi prosesi keçdiyidir. Bunu açmaq istəyirəm sadəcə. Burada biz özümüz üçün müsbət tərəflər də tapa bilərik. Amma bir şey unutmamalıyıq. Əldə edəcəyimiz hər bir müsbət nəticə bir metodikanın mexanizmasından keçmiş bir fikirdir. Və biz o fikrə bağlandığımız zaman və o fikri qabağa çəkdiyimiz zaman eyni zamanda o metodikaya da bağlıyıq. Bu bizim Cəmaləddin Əfqanidən üzübəri gələn texnologiyalı olan prosesimizi ifadə edir. Yəni biz ələ keçirdiyimiz, sahib olduğumuz bir texnologiyanın kənarında bir əxlaq yaşaya bilmərik. Və hətta onun kənarında bir mədəniyyət, bir həyat tərzi yaşaya bilmərik. Məcburuq. Çünki o texnologiya istər-istəməz bizi o prosesin içinə çəkirdir. Ki bunun qarşısında əgər bizim həqiqi mənada istehsal etdiyimiz öz bilik normlarımız və forması olmadığı üçün də bu istər-istəməz dünya qərbləşərək devam edəcəkdir. Bugün dünyanın bir növü rəngidir qərb və qərbin də kənarında bir dünya yoxdur. Çünki qərbin bugün apardığı və yaxud da narahat olduğu əsas məsələ insanla düşüncə fazasını ələ keçirdikdən sonra genetikləşmiş həyat tərzlərini də dəyişdirməkdir. Bugün ətrafımızda yaşadığımız o qlobal problemlər əslində buradan ilə gəlir. İnsanlar öz genetik yaddaşlarından asanlıqla qopa bilmirlər. Bütün ailənizlə birlikdə Avropada köçsəniz və hətta 200 il orada yaşasanız belə, öz genetik kimliyinizdə yaşadığınız, gəldiyiniz yerin hər zaman izlərini daşıyacaqsınız və onu da bir şəkildə mənalı və hətta mənasız bir şəkildə ifadə edəcəksiniz. Buna görə də qərbin kənarında durub qərblə mübarizə aparmaq axmaq bir düşüncədir. Qərbin bir parçası olaraq artıq mübarizə aparmanın vaxtıdır. Və qərb bunu, Allaha şükür, 80-ci ildən etibarən həyata keçirməyə başladı və qərblər özləri həyata keçirməyə başladı.
Edward Said'in orientalizm haqqındakı sualı ciddiyə almaq lazımdır. Ki, Edward Said özü və dilə gətirdiyi düşüncə halbuki qərb idi. Klassik qərbdir. Edward Said bir xristiyandır. Qərb içində yaşadığı problemlər də öz xristiyanlığından irəli gələn problemlərdir. Edward Said'in açdığı yolu Martin Bernal davam etdirdi ki, yahudidir. Bütün qərbi hifz etmiş və ya da bütün qərbin problemlərini biləcək şəkildə bir yahudidir. Daha sonra Samir Amin ortaya atdı yeni bir fikir. Artıq bu fikir o qədər genişlədi və formalaşdı ki, artıq bugün qərblər də və ya da qərb düşüncənin mərkəzində olan insanlar da bir sualı artıq özlərinə verməyə başladılar. Həqiqətən də qərb dünyayı daha doğrusu dünyadakı bütün problemlərin səbəbi qərb mədəniyyətmi? Bütün dilə getirmək istədiyim bu fikirlər əgər analiz etdiyimiz zaman gedib çıxacağımız nöqtə də Rönesansdır, humanizmdir. Ona görə mən həyatımın hardasa 3-4 ilini humanistləri oxumaqla keçirmək məcburiyyətində qaldım. Çünki bir tarixçi olaraq da mənim qarşılaşdığım problem buydu. Qarşıma çıxan biliklər, mən orta əsr tarixçiyam, orta əsri biz tədqiq etmirik. Tədqiq etdiyimizi fikirləşirik, əksinə tərcümə edirik. Günümüz insanının anlayışına uyğun tərcümə edirik. Günümüz insanın düşüncələri ilə, fikirləri ilə analiz etməyə çalışır. Məcbur mu orta əsrdə yaşamış bir insan öz tarixini, özündən 20 il sonraki insanın düşüncə normlarına görə şəkilləndirməyə? Bu mümkün deyil. 16-cı əsrdə milli dil anlayışından bəhs edə bilməzsiniz. Bugün biz şəxsi mal məsələsi deyəndə, hətta bunu şuar olaraq da yazırıq. Dilimiz, vətənimiz, qeyrətimiz deyə belə bir söz varmış. Belə bir söz deməsi qeyri-mümkündür. Niyə? Çünki milli dil anlayışı özü 19-cu əsrin axırlarında ortaya çıxmış bir şeydir, termindir. Vətən anlayışı 19-cu əsrin 60-cı, 70-ci illərdə Namiq Kemanla ortaya çıxmış bir termindir. İstifadə etdiyimiz terminlərin tarixi vardır. Yəni biz 16-cı, ondan əvvəlki dövrləri, qədim dövrləri istədiyimiz hər bir kəlmə ilə damğalaya bilmərik, ifadə edə bilmərik. Bu özmüskiləşdirmək prosesi artıq genetikləşmiş bizdə və dünyada genetikləşdirmiş. Bu bir ifrata da doğru gelir. Və bu ifratın da əsas səbəbi, əsas düşüncəsi dediyim kimi bu Rönesans düşüncəsindədir. Biz Rönesans düşüncəsini intibah dövrü olaraq görürük. Niyə görə intibahdır? İnsandan başqa bir varlığın hökm vermədiyi bir dünya nə deməkdir? Və hər şeyi insanlaşdırmaq. Biz nəbatət aləmini insanlaşdırma prosesi gedir. Heyvanlar aləmini insanlaşdırma prosesi gedir. Onlara aid bir dünya deyil. Bizim yaşadığımız dünyanın içində bir meşə anlayışı var. Bizim hakim olduğumuz bir dünyanın içində bir təbiət anlayışı var. Justin, Hollandiyalı bir humanistdir, Justin. Buna şey deyir, hər şeyə sahib olmaq və hər şeyində mənim hər şeyə sahib olmam, mənim də hər şeyində mənə sahib olması. Və bu prosesini biz özümüz də çox alırıq, Justin'in sözləriyle. Sahib olduğumuz şeylər bir nöqtədən sonra artıq bizə sahib olmağa başlayır. Çünki bu proses, bu düşüncə, bu anlayış, qərbin bu düşüncə anlayışı bunu gərəkdirir, bunu məcbur qılır. Vaxtımız var. Yəni ki, danışmaq istəyirəm. Doldu, təqiqə doldu. Hə, son bir iki kəlmə də deyim. Bu yüzden əziz dostlarım, bugün bizdə Azərbaycanda, yəni bunu bəlkə də bu çıxışla əlaqəsi olmadan ifadə etmək istəyirəm.
Yəni iki cür anlayış var bizim ölkəmizdə də. Bir qərbə yaxın, bir də qərbin qarşısında. Yəni əslində söz olaraq qarşısında da, əməl olaraq qarşısında deyilik yəni. Və biz elə bir fantaziya və ya da elə bir düşüncə ortaya atılıb ki, yəni sanki biz özümüz olaraq qalırıq, qərbi də məcburuq, öyrənirik, filandır, bəs məkandır. Əslində belə deyil məsələ. Dünya artıq tək qütüblü bir dünyadır, bir mədəniyyətdir. Bütün məsələ içində yaşadığımız bu prosesi bilməkdir, qavramaqdır. Yəni, insan olaraq məcburuq bunu qavramaya. Demirəm ki, bunun qarşısında yer alaq və yətta bunun qarşısında mübarizə aparaq. Buna əslində belə bir gücümüz də yoxdur, amma fikir mərkəzləri yarata bilmək mümkündür. Bu fikir mərkəzlərində də artıq bizim klassik ziyalı anlayışından da xilas olmamız lazımdır. Dünyayı tanıyan və analiz edən bir ziyalı düşüncəsi formalaşdırmalıyıq və ya da ziyalı modeli formalaşdırmalıyıq. Çünki özümüzdən əvvəlki insanların gözü ilə dünyaya baxmamız və dünyayı qavramamız qeyri-mümkündür. Ya dünyanın bir parçası olaraq yaşayacağız, ya da dünyanın bir parçası olaraq yox olacağız. Qərar verməmiz gərəkən əsas məsələ də budur. Təşəkkür edirəm.